Təhlükəli vəziyyətlə də zarafat etmək olmaz. Hər halda belə çıxır ki, məsələ aidiyyatı qurumları nəzarəti altındadır. Amma bəzən hadisələr elə dövran edir ki, heç məsələnin nə vaxt nəzarətdən çıxdığını belə başa düşmək çətin olur. Məsələn, evdə təmir işləri aparan zaman gözləmədiyin yerdə partlayış baş verə bilir. Elə balaca Nəzrin də belə bir bədbəxt hadisənin qurbanı olub, mənzildə aparılan boya işləri 5 yaşlı qızcığazın həyatında silinməz iz buraxıb və ona görə də ürəyi zəif olanlar süjeti izləməməsi məsləhət görülür. Bağçaya getmək istəyirsən? Hə. Bağçada uşaqlar mənlə oynam. Deyir ki, get. Niyə elə deyirlər? Deyir ki, nədir səni? Bu balaca qızcığazı narahat edən təkərləri deyil, həm də simasıdır. Hansı ki, bu simanı evlərində təmir işləri görülərkən itirib. Hələ 2 il bundan əvvəl evdə döşəmənin boyanması zamanı baş verən partlayış, balaca Nəzrinin üz, əl və bədəninin böyük bir hissəsinin yanmasına səbəb olub. Hadisə ailə üzvlərinin gözü qarşısında qəfildən baş verdiyindən, onlar şoka düşüb və qızcığaza heç bir kömək edə bilməyiblər. Nəzrin Hüseynova aldığı 3-cü, 4-cü dərəcəli yanıq xəsarətləri ilə 3 ay 5 nömrəli klinik xəstəxananın yanıq şöbəsində müalicə olunub. Amma bu müalicə Nəzrini əvvəlki halına qaytarmayıb. Ailə ölkədən xaricə üz tutmalı olub. Yaxşı yemək yeyə bilmir, ağız hissi aça bilmir, əllərini aça bilmir, əllərini görürsünüz, əllərini aça bilmir. Əsas əllər. Cəmiyyətçinə, uşaqlarına heç kimin yaxın gəlmir. Uşaq oynamır uşağına. 5 aydan sonra İran'a getdi. İran'da, burada da ancaq deyil, Türkiyədə bir də Almanya'da. Bunun müalicəsi ancaq Almanya'da. Plastik əməliyyatlar Nəzrinin sağlamlığına qovuşacağını söyləyən Səkinə xanım əməliyyat üçün imkanlarının olmadığını deyir. Ailə əlacsızlıqdan yaşadığı evi satışa qoymağı da planlaşdırıb. Amma bu, iki körpəli ailənin çıxış yolu deyil. Uşaq hüquqları üzrə Qeyri-Hökumət Təşkilatı Alyansının sədri Nazir Quliyev baş verənləri valideyn məsuliyyətsizliyi kimi qiymətləndirir. Buna görə də digər valideynlərin də bu cür hallarda maariflənilməsini vacib hesab edir. Nəinki uşaqlar, hətta digər ailə üzvləri, təmirdə əlaqəsi olmayan şəxslər təmir gedən evdə olmamalıdır. Hətta yaşayış olmama, bunu burada təbii ki, həm valideyn məsuliyyəti, həm bu təmir işini həyata keçirən mütəxəssislərin böyük məsuliyyəti var. Uşaqların azüdə vaxtının düzgün təşkili çox vacibdir ki, onlar hansısa bir mərkəzlərə, qruplara yönəldirsin. Mümkün qədər bu cür hallarda uşaqlar, belə deyək ki, onların həyat üçün təhlükəli yerlərdə qalmasın. Olacağı çarə yoxdur deyiblər, amma balaca Nəzrinin əvvəlki halına dönmək şansı var. Bu şansı isə sadəcə ona tanıyanlar lazımdır.